Hadi cəzə namazı qılmaq istəyirəm, amma bəzən uzun olduğu üçün ehtiyat edib qılmıram. İstəyirəm ki, cəzə namazı haqqında məlumat verəsiniz. Rəhman və Rəhim olan Allahın adı ilə. Əvvəla onu qeyd edim ki, cəzə namazı müstəhəb olan bir ibadətdir. Amma Quran-Kərimin ayəsinə nəzər salanda və eyni zamanda Allah Rəsulü sallallahu aleyhi və aleyhi və səlləmin hədislərinə nəzər salanda görürük ki, cəzə namazı üzərində çox təkidlə durulan müstəhəb, amma vacibə yaxın olan bir ibadətdir. Həqiqətən də gecə namazının hədislərdə də göstərildiyi kimi feyzi, bərəkəti çoxdur. Amma insanlara biz gecə namazını geniş izah etdiyimiz zaman görürsən bir çox insanlar ehtiyat edib, elə söhbəti yarıda saxlayıb gecə namazından da imtina edirlər. Gecə namazı ümumilikdə necə qılınır? Gecə namazı 11 rəkətdən ibarətdir. 8 rəkət gecə namazının nafiləsi sayılır. Yəni gecə namazı 11 rəkətdir. O 11 rəkətin 3 rəkəti əsas isə 8 rəkət də gecə namazının nafiləsi, sünnəti sayılır belə deyək. Yəni 8 rəkət necə qılınır? Eyni sübh namazı kimi. Yəni burada çətin heç bir şey yoxdur. Əs-salə, əs-salə, əs-salə deyilir. Gecə namazının nafiləsini qılıram qürbətən ilallah. Eyni sübh namazı necədirsə o formada namaz qılınır. Təşəhhüd və salamdan sonra 2 rəkət bitmiş olur. 8 rəkəti təkrar eyni formada qılırıq. Şəfi namazına gəlib çatdığımız zaman 8 rəkətdən sonra 2 rəkət şəfi namazı qılınır. Birinci rəkətində bir Fatihə surəsi, bir İxlas surəsi, bir də Nas surəsi oxunur. Niyyət edirik. Şəfi namaz qılıram qürbətən ilallah, bu da əs-salahla qılınır. Əs-salə, əs-salə, əs-salə. Şəfi namaz qılıram qürbətən ilallah, təkbir gətirdik, sonra bir Fatihə oxuyuruq, bir İxlas surəsi, bir də Nas surəsi. Rüku və səcdələri etdikdən sonra təkrar ayağa qalxırıq, bir Fatihə surəsi oxuyuruq, bir İxlas surəsi oxuyuruq, bir də Fələq surəsi. Qunut tutmadan rüku, səcdələr, təşəhhüd, salamla namazı bitirmiş oluruq. Bu yerdə namazımız 10 rəkət qılınmış oldu. Son olaraq bir rəkət vətir namazı qalır ki, Quran-Kərimdə də adı keçən vəşşəf-i vəl-vətir. Yəni cüt və tək olan keçir Quranda. Vətir namazını qıldığımız zaman yenə əs-salə, əs-salə, əs-salə deyirik. Vətir namazı qılıram qurbətən ilallah. Təkbirdən sonra bir Fatihə surəsi oxunur. 3 İxlas surəsi oxunur, bir Fələq surəsi oxunur, bir də Nas surəsi oxunur. Bu bitdikdən sonra qunut tutulur. İşin çətin yeri burasıdır. Qunut tutduğumuz zaman 70 dəfə Əstəğfirullahə Rabbi və Təvbə iləy. 70 dəfə bu zikir səsləndirilir. 70 dəfə Hədə məqamul a'izi bikə minənlər 70 dəfə də bu zikri səsləndiririk. Sonra 300 dəfə əl-əf, əl-əf deyə zikri səsləndirilir. 40 dəfə Allahum məğfirlil mümininə vəl-müminət bu zikri deyirik. Son olaraq 40 dəfə də Allahum məğfirlil tural Allahum məğfir lil Əli, Allahum məğfir lil Həsən və s. möminlərin ismini zikr etmiş oluruq. Namazı bu cür geniş təfsilatı ilə izah etdiyimiz zaman insanların sanki ağlı qarışır və çətin bir ibadət görsənir. Amma Peyğəmbərimizin də hədislərinə baxanda görürük ki, çətinləşdirməyin, asanlaşdırın, nifrət etdirməyin, sevdirin var. Bu namazın ümumi formasıdır. Yəni, ümumi forma bundan ibarətdir. Yəni, tam kamil forması. Amma gücü çatmayan insanlar nə etsin? 8 rəkət nafiləni tərk edir, 2 rəkət şəfi namazını qılır, 1 rəkət vətir namazını qılır. Və qunut tutmaq istəmir. Bu zamanda bu zikirlərin hamısını deməyə ehtiyac yoxdur. Bu sadaladıqlarımızdan hansı ona rahat gəlir, onu etsin. Onlardan da biri, heç biri rahat gəlmirsə, bu zaman qunut tutar, 3 dəfə Peyğəmbərimizə salavat göndərər.
yahut da Rabbena atina fid dunya haseneten ve fil ahireti hasene ve qina azaben nar. Bu zikri, bu duanı oxumuş olar. Gücü hər gün qılmağa çatmaz, bu zamanda həftədə bir dəfə, cuma axşamı, yəni cüməyə keçən gecə qılar. Gücü çatdığı təqdirdə həftədə iki dəfə qılar. Tam gücü çatarsa, hər gün qılar. Qılınma vaxtına gəldiyimiz zaman isə, əsas yaxşı olan vaxtı, tövsiyə olunan vaxtı bundan ibarətdir ki, sübh namazından bir saat və ya yarım saat qabaq qılınmış olsun ki, bu zaman da gecənin üçdə biri hesab olunur və o zaman da Quranın tövsiyəsinə həm uyğun olmuş olur, həm də o gecənin üçdə birində duaların geri çevrilmədiyi bir zamandır, fəziləti də daha çoxdur. Üstünlüyü nədir bu ibadətin? Bizə nə qazandırır? Buyurulur ki, gecə namazını qılan insanlar ehtiyac içərisində olmaz. Ruzinin artmasına səbəb olar. Qəbrinizi gecə namazı qılmaqla nurlandırın, hədisdə keçir. Yəni, gecə namazı qılmaq, bu dünyada qıldığımız gecə namazları qəbir evimizin indidən işıqlanmasına səbəb olar. İnsanın simasını nurlandırar. İnsanı bir çox bəladan, xatadan amanda saxlayar. Yəni, bu baxımdan çox böyük fəzilətə, böyük üstünlüklərə sahib olan namazdır və təmənnamız ondan ibarətdir ki, kimlər bu söhbətdən sonra gecə namazı qılacaqlarsa, bizim də ismimizi o 40 möminin içərisində, yəni mömin olmasaq da olmağa çalışırıq, o 40 möminin içərisindən bir mömin də bizim ismimizi zikr etsinlər.